Saatlarımız artıq 14:00 göstərir. Deməli, Demək kanalında Sağlam həyat verilişi yenidən qarşımızdadır. Mən aparıcı Xəlilə Məmmədova. Bugünkü qonağımız isə Bioloji Təbabət Klinikasının pediatri Ayten xanım İsmayılzadədir. Salamlayıq həkim. Hoş gəldik. Ə hoş gördüyüz sizə. E, Bu gün çox maraqlı mövzularımız var. İzləyicilərimizlə suallar olacaq sizə. E, gündəmə uyğun olaraq çox maraqlı məqamlara toxunacağıq. Dostlar canlı yayımımız artıq başlayır. Canlı yayımımızın şərh bölməsi açıqdır. Həkimimizə sualınız varsa canlı şəkildə şərh bölməncə yaza bilərsiniz. Şərhlərinizin hamısını bir-bir səsləndirəcəm. Artıq bizi izləyənlər var, canlı yayımımız başlayıb. Həkim, gəlin ik sualı, birinci mən ünvanlı, sonra izləyicilərimizin suallarına keçid alacam. Son günlər, son bir neçə ayda ölkədə bu virusların baş qaldırması və dünyada ümumtəlâ koronavirus təhlükəsinin yayılması və bizdə də ölkədə qabaqlayıcı tədbirlər hazırda görülür. Bəs insanlar arasında bir qorxu var ki, ölüm qorxusu. Çünki dünyada artıq ölənlərin sayında hər gün artım yaşanır. Bəs nə edə bilərik bunun qarşısını alınması üçün? Ə təşəkkür edirəm dəvətinizə görə. Bəli, bu gün insanlar narahatdılar, doğrudan da və narahatlıqları əslində, məsəl ki, biz bilməyirik nəyə narahatdılar. Bu narahatdılar hazırda sözü gedən koronavirusdan. Amma virus özü, yəni virus sözü həmişə narahatlığa səbəb olmalıdır əslində. Çünki ə, koronavirus həmişə olub və bu heç olmasaydı da digər bir viruslarda ölümlə nəticələnə biləcək ağrılışmalara gətirəndirlər. Yəni virusların xasiyyəti budur, yəni xarakteri budur. Və insanlar ilk öncə e, virusdan, virusu tanımalydılar. Virusa qarşı necə davranılmalıdır, onu bilməlidilər və məsələn bir antibiyotikin virusa təsir etməyəcəyindən 100% əmin olmalıdırlar. E, bugünkü gündə koronavirus, bəli, dünyanı artıq m, belə deyək ki, öz əsərətini almışdır bir çox ölkələrdə və ölkəmizdə də var. Bu danılmır amma hər koronavirusla yolxacaq şəxs həyatını itirəcək deyə bir şey də yoxdur. E, və hər koronavirusla yolxacaq şəxsin nevroniyası tərcüm olacağı deyə bir şey də yoxdur. Yəni koronavirusa yoluxub e, sağalub, yenə də həyatına davam edib e, belə bir hallar daha çoxdur. Nəinki yəni ölüm faizi. Digər virus xəstəliklərinə baxanda koronavirusdan ölüm faizi çox aşağıdır. Yəni e, digər virus xəstəliyi müqayisə etsək, yəni il ərzində e, çox sayda ə olur, həm dünyada olur, ölkəmizdə də olur. Demək, Piyevmania, yəni böyüklər arasında da, uşaqlar arasında da Piyevmaniyadan ölüm halı. Yəni adi bildiyimiz, yəni əslində adi olmayan, amma bizim adi bildiyimiz qrip infeksiyası ilə deyək. Deyir, hə, heç nə olmaz, qripəm. Ə, biraz burnum axır, biraz öskürürəm. Aha, 3 gündən sonra, 5 gündən sonra şəxsin vəziyyəti ağırlaşır, satelcəm diaqnozu qoyulur, elərsə məsəl satelcəmdir, pnevmoniya diaqnozu qoyulur və artıq, ə, deyək ki, ölümlə əlbəyəhə vəziyyətinə gəlib çıxır insan. Bu ə, virusun ağciərləri, virusun deyil, virus fonunda ağciərlərdə baş vermiş iltihabın nəticəsidir. Koronivirusa da bu xarakter var. Sadəcə koronavirus daha çox ə, E, necədir yolxdurma qabiliyyətinə malikdir. Məsələn, yəni biz sadəcə hava damcı yolu ilə deyil, gözdən də, seklik şıxalardan da bu virus e, o insan asqırarkən, öskürərkən həmin o damcıların içərisində keçə bilər və ya xəttdə də qala bilər. İnsanın toxunduğu, deyək ki, bu fincana toxunubsa, sonra mən gəlib götürürəmsə, bəli, bu orada artıq saatlarla da qala bilər və mən də ondan həmin əlim toxundu, keçə sonra bilir. ağzıma, ağzıma toxundurursamsa yolxa bilirəm. Və burada mütləq biz hansı bir e, məqamları dəqiq bilməliyik. Məsələn, maska taxan insanlar, düzdür? Və e, maskalar da yoxa çıxıb artıq. Deyirlər, aha, maska yoxdursa artıq mənim heç bir qoruyucu vasitəm yoxdur. İlk növbədə onu bilməlidir insanlar. Bizim əsas qoruyucu vasitəmiz immunitetimizdir. Biz immunitetimizə dəstək olmalıyıq. İmmunitetimizi zəiflətməyə qoymamalıyıq. Birinci növbədə bizim e, qoruyucumuz immunitetdir. E, qaldı ki, hansı yollarla biz qorunmalıyıq əslində? Maska dediyimiz ə, əgər biri, birinci barierdirsə, bu ə, virusa qarşı. Bu bir dəfə istifadə olunur. Bir dəfə deyəndə ki, 1-2 saat ərzində artıq çıxarılıb atılmalıdır və çıxarılarkən də onun üst səthini əllə vurmaq olmaz. Çünki həmin ora qon qonan yapışan virusları əlimizə götürəcəyik. O, yəni belə çıxarılıb tullanmalıdır. Bunu başa, bunu uşaq buna riayət edəcəkmi? Yox, amma uşağın ağzına maska taxıb məktəbə yol yollar. Yar harasa uşaq da virusları alır. Kimsə asqıranda, öskürəndə o da yapışır onun üzərinə. Olmasın koronavirus, digər viruslar olsun. Yeri gələndə bizim burunumuzda və ağzımızda selikli qişamızda qoruyucu ə nəmlik var orada. Sterilik şan özünün qorucu xüsusiyyəti var. Məsələn, evin çox istilənməsi bunu ə, aradan qaldıra bilər. Ona görə tez-tez burun spreylərindən hansı ki, nəmləndirici, adi dəniz suyu kimi su, sadəcə su olaraq nəmləndirmək lazımdır. Tez-tez maye içmək lazımdır və ağızda, ə, boğazda düşmüş virusları mədəyə ötürmək ki, orada turşuluqdan məhv olsunlar. Burundakını da təmizləmək. Məsələn, dində də var namaz qılınır 5 dəfə və burun içərisi, ağız içərisi su ilə yaxalanmalıdır. Bu elə gündəlik bizim ala biləcəyimiz virusların kənara edilməsi üçündür. Amma ə, çox insanların acından xəstəlik zamanı yadımıza düşür ki, bəli, burunun bu cürə bir gigiyenası var. Bu burunun gigiyenasıdır. Gigena demdiyimiz elə sadəcə əllərin deyil, elə ağız boşluğunun, burun boşluğunun da su ilə yuyulmasıdır. Əyllərin də tez-tez yuyulması və gün ərzində bu epidemiya dövründə olmasın koronavirus, ümumiyyətlə bütün virus infeksiyaları dövründə əllərimizi ağzımıza vurmamağa çalışmaq, üzümüzə vurmamağa çalışmaq, gözümüzə, burnumuza, eyni zamanda uşaqlara bunu öyrətmək ki, əlini ağzına salmaq mənasında ki, deyirlər, əlini ağzına salma mikrob düşər. E, fakt budur digər, yəni kənardan düşən o e, seylik damlalarını, gözə görünməyən Də. virus daşıyıcı seyk damlalarından uzaqlaşdırmaq üçün mexanik sürətlə yuyub aparmaqdan ötrüb biz əlimizi suyun altında sabunla heç olmasa bir 20-25-ə qədər sayıb yumaq lazımdır. Olsun 15-ə qədər sayib 15 saniyə, 20 saniyə ərzində yumaq lazımdır və dezinfeksiya edici maddələrdən də istifadə edə bilərlər. Bəs immunitetimizi qaldırmaq üçün e, nə edə bilərik? Aha. E, və e, keçirik immunitetə. Virusla mübarizədə yenə də deyirəm, əsas immunitetdir. Hı. Əgər immunitet güclüdürsə, orqanizm qalib gəlir. Hı. Və virus kimə qalib gəlir? İmmuniteti zəif olan insana. Onlar da kimlərdir? E, Çox yaxşı yaşlı olan insanlar, xroniki xəstəlik olan insanlar. Niyə xroniki xəstəlik olan insanlar? Nədir məsələn, xroniki xəstəliklər deyilir. Biz indi sırf insanlar dinləyirlər də, onlar özlərini axtaracaqlar. Görəsən məndə xroniki xəstəlik var ya yox? Məsələn, insanlar deyir ki, uzun müddət ayaqları ağrıyır, illərdir ayaqları ağrıyır. Artroz var dizlərində, oynaq, bu çanaq oynağında. Ekodromatizm var bu insanda. Rematoid da bir bakterial xəstəlikdir, daimi bununla immunitet mübarizə aparır. Rematoid artrit olsun, autoimmun xəstəlikdir. Xroniki xəstəlik olaraq zob xəstəliyi ola bilər. Autoimmun xəstəlikdir bu da. Və xronotox xəstəliyi. Daha sonra xroniki böyrək xəstəliyidir. Hı. Yaxud da ki qaraciyər xəstəliyi, şəkərli diabet xəstəliyi var, astmadır bronxial astmadır. Kronki bronxitdir. Bütün bunlar bronxi xəstəliklə nə deməkdir? Uzun müddətdir ki, immunitet mübarizədədir. Hı. Və mübarizə apardıqca nə olur immunitet yorulur. Hı. Bir gün koronavirusa digər bir virus önünə çıxarsa, onun artıq qarşısında zəif olacaq həmin immunitet və orqanizm ağırlaşma ilə qarşı üz-üzə gələcək, qarşı-qarşıya gələcək. Ona görə də bu insanlar risk altındadılar və biz bu insanları xüsusi qorumalıyıq. Hı -hı. Nə, e, nə etməlik? Toplumlardan uzaq olmaq. Bugünkü gündə 10 günlük tətil verilib, ə, uşaqlara ki, ə, demək, məktəbə, bağçaya getməyin, düzdürmü? Amma valideyn gəlir, uşağı götürür, aparır. İctimai yerlərə. Əhə, ictimai yerlərə, qapalı məkanlara, qapalı məkanlar pisdir. Parka çıxarıb gəzdirə bilər. Çöldə olar amma. Bəli, bəli, parkda gəzdirə bilər. Amma insanların çox olduğu, bir-birinə 50-60 sm yaxın olduğu və yəni ə, sıxlıq olan yerlərdə, tutaq ki, demetrodan lazım gəlmədikcə istifadə etməmək, bu yerlərdən uzaq olsunlar gərək. Ə, deyək ki, mənim öz tədbirim vardı, analarla, nənələrlə görüş ə, təşkil edəcdim ay 9-u. Mən onu təxirə saldım, aprel ayının hansı birində gözəl bahar günü birində ə, planlayıram çünki ə, insanları toplum yaradıq bir-araya gətirmək olmaz bu dövrdə. Yenə də deyirəm təkcə koronavirusdan söhbət getmir. Bu dəqiqə çox pis Kvarnus demişkən belə bir viruslar var, yəni güclü viruslardır. İmmuniteti çox yorur. Qızılca virusu kimi. Hı. Qızılca virusu da immuniteti çox yoran viruslardan biridir. Dünyada hazırda əlbəttə ki, işlər aparılır ki, necə edək ki, bu koronavirusun bir dərmanı tapılsın, bir dərmanı deyəndə ki, peyvənd tapılsın və insanlar həyatını artıq itirməsinlər. Amma bu işlər görüldüyü zamanda da təcrübələr var ə, və sınaqdan da keçirilir vitamin C. Yüksək dozalı vitamin C-nin tətbiqi. E, mən düzdür, özüm pediatram, uşaqların müalicəsində vitamin C-yə həmişə müraciət edirəm, həmişə müraciət edirəm e, virus infeksiyalarının müalicəsində və uşaqların immunitetini həmin dövrdə immunitetə dəstək olmaq üçün. İndi isə biz e, daha çox insanları düşündürürük ki, uşağımı, e, məs uşağımı Koronavirusdan necə qoruyum? Uşaq məktəbə getmirsə, bağçaya getmirsə, artıq valideyn rahat olmaq istəyir ki, hə, amma bu belə deyil. Valideyn hara getsə evə qayıdır və bizim uşağımıza kim keçir də bunu? Yenə evin içindəki böyüklər. O böyüklər ki, hansı ki, onlar gedir, gəzirlər və hər cür kontaktda ola bilərlər. Biz ona görə də böyüklərimizin ə, immunitetinə dəstək olmalıyıq. Ə, ə, əsasən də ə, ana evdə otura bilər. Yəni evdar qadın evdə oturur, amma evin kişi mütləq pul qazanmaqdan, ötrə yeyişdən, ötrə evdən çıxır və müəyyən toplu insanlarla kontakda olur. Ən eyni zamanda bu aiddir yaşlı insanlarda. Əgər biz onları qorumaq istəyiriksə, yüksək dozalı vitamin C-nin vena daxili yeridilməsi həm profilaktik məqsədlə, immunitetə dəstək olaraq, həm də müalicə müddətində Yəni var indi Azərbaycanda deyək bu koronavirusla yoluxmuş və nəzarətdə olan insanlar. Hı. Çox sayda olmasa da, amma var. Onların müalicəsinə də mən düşünürəm daxil edilməlidir. Və bunun X göstəricisi olan hallar var, nələrdir? Glukoza fosfat liderogeneza çatışmazlığı olan insanlar, bunlar daha çox cənub zonasında olur. Bu yoxlanıla bilər. Yəni bu insanlarda testlə yoxlanılır ki, bu insanda glukoza fosfat 6 D dehidrogenaza çatışmazlığı var. Bu ferment çatışmazlığı varsa biz onlara vitamin C etmirik, çünki qan parçalanma ola bilər. Bir də böyrək çatışmazlığı, ciddi böyrək problemləri olan insanlara. E, Allergiyası varsa o da öz yerində, amma qalan hallarda, Hı -hı. yəni bu dediyim hallar çox deyil, əksəriyyət bunlardan əziyyət çəkmir. Amma əksəriyyətin immuniteti zəifdir. Hı -hı. E, və indi mən sizə izah edəcəm bu necə təsir edəcək. E, demək, hazırda Çində Wuhan şəhərində Hı -hı. Çuzan e, universitetində artıq bu təcrübələr aparılır və 24 qram, 24 qram ə vitamin C vena daxili 7 gün ərzində xəstələrə köçürülür ki, pnevmoniya ilə mübarizəyə kömək məqsədi ilə. Yəni burada məqsəd budur. Və bu 24 qram rəqəmini mən insanlarımıza açmaq istəyirəm. Onların bildiyi bu atılan tabletlər, içilən dərmanlar, vena daxili inyeksiyalar bunlar 100 milliqram, 50-100 milliqram ətrafında dəyişir milliqram. Amma biz deyirik 24 qram Görürsüz, rəqəmlər arasında çox fərq var. Və e, deməli 12 e, tam 10.5 qramla gündə 2 dəfə olunur onlara. Həmin orada e, artıq təcrübə ilə bunlar həyata keçirilir, amma bu bu il orada bu cür məs koronavirusla mübarizə üçün orada həyata keçirilir. Amma bu günə qədər ə dünyanın bir çox ölkələrində, elə Almaniyanın özündə də, başqa ölkələrdə də ə, demək, yüksək dozalı vitamin C-nin vena daxilə yeridilməsi təkcə ə, virus xəstəliyində deyil, immuniteti dəstək olmalı olduğumuz bütün hallarda tətbiq olunubdur və olunmaqdadır da. Bizim isə ölkəmizdə nə yaxşı ki, biz çox şey ölkəmizə bağlı sevinə bilərik. Məsələn, deyir ki, nə yaxşı günəşli ölkəyik, istiləşəcək tez havalar və virustan məhv olacaq. Buna da sevinirik. Hətta mən deyərdim ki, bizim insanlarımızın immuniteti də güclüdür. Sağlam qidalanırıq. Sağlam qidalanırıq. Düzdür, biraz xəmir xörəkləri də çıxsaq onlar sağlam qidalanma deyil. Amma meyvə tərəvəzimiz, bizim təbiətimiz imkan verir ki, gemeyosuz, dərmansız, təmiz meyvə tərəvəz il boyu istifadə edə bilək öz bostanımızdan. Ə, bu da öz yerində. Və nə yaxşı ki, Azərbaycanda bugünkü gündə vitamin C-nin yüksək dozası var. Var. Bəli, bir preparat olaraq var, paskorbin. 7.5 qramdır. Aha. Amma fərqi görürsünüz. Orda istifadə olunur 12.5 qram, 24 qrama qədər qaldırılır. Bizdə 7.5 qram. Amma bu heç nəyi dəyişmir. 7.5 qramdan da iki də iki flakon istifadə edə bilər. Əsas odur ki, bu yüksək doza var. Məsələn, mən hazırda evdə yoldaşıma həftədə 2 dəfə olmaqla infuziyanı edirəm. Vena daxili infuziyadır bu. Amma digər bir virus infeksiyalarını biz əlamətini hiss edəriksə, deyək ki, burun axma, biraz boğazda ağrı, temperaturun yüksəlməsi, biz düşünməməliyik, aha birdən mən koronavirusam, daxil xəstəxanaya yatızdırılam. Bu belə deyil. Əlbəttə ki, ətrafdakılardan izolyə olunmalıdır şəxs. İzolyə olunmalıdır. Tək bir otaqda olmalıdır, tək. Yəni hər kəs toplum içərisində karantin almaq bu doğru deyil. Hər kəs ayırılmalıdır. Əgər biz biləriksə, bunlar hamısı e, koronavirusla yoluxub, o zaman bu toplun bir yerdə yığılmaq olmaz. Amma e, mən bəlkə başqa bir virus infeksiyasıdır, məndə qrip virusudur. Üzərinə də bir koronavirus gələ bilər, düzdürmü? Yəni bu toplun bir yerdə olmamalıdır. Amma istənilən bir halsızlıq, e, deyək ki, yorğunluq, e, soyuqlama da ola bilər. Bunlar hamısı nəyə gətirib çıxarır? İmmunitetin zəifləməsinə. Hı. Bu zaman biz vena daxilə yüksək dozalı vitamin C-ni, dediyim o əks göstərişlər olmadan ə də bilərik. Bu heç bir problem yaratmırsa, əksinə immunitetə dəstək olacaq. Həkim, hamı maraqlandıran bir sual var. İzləyicilərimiz də maraqlandırır. Dostlar, birinci xatırladım sizə, canlı yayımda şərh bölməsi açıqdır. Suallarınızı gözləyirəm. Şərhlərinizi bir-bir səsləndirəcəm və sizə özüm də bir sualım var. İzləyicilərimiz də yəqin ki, qorunma tədbirləri görür. Bəziləri maskalardan, bəziləri spirtlərdən istifadə edirlər. Bəs siz viruslardan qorunmaq üçün hansı vasitələrdən hazırda istifadə edirsiniz? Həkim, əslində nələri istifadə etməli olduqlarımızı bizə başa salar, amma siz nələrdən istifadə edirsiniz? Zəhmət olmazsa şərh bölməməz yazın şəhrlərinizi səsləndirəcəm. Gəl həkim bir neçə şəhərlərimizi səsləndirək. Bəli, bəli, Ondan sonra də. suallarımız çoxdur. Suallarımıza davam eləyərək. Rəvan bəy bizi salamlayır. Aparıcı Xəlilə Məmmədova, Şamil bəy, salamlayırıq hər birinizi. Ömər Zeynalov yazıb ki, günəş çıxarsa virus gedə bilərmi? Bel yüksək temperatura davamsızdır bu Bəli. virus, amma hələ ki havalar soyuq keçir. Ona görə də biz məs bu günü düşünməliyik. Bu gün üçün tədbirimizi görməliyik ki, epidemiya halını almasın, yəni daha da vüzət almasın virus. Aha. Ceyhun yazıb ki, 27 dərəcədə məhf olurmu? Yəni yenə də qeyd etdiyim kimi 25 dərəcədən yuxarı temperaturda deyirik ki, bu dözümsüzdür. Amma biz bilmirik bizim irəlidəki aylarımız özünü necə aparacaq, temperatur necə olacaq. Yəni bu proqnozu bilmirik, amma yenə də də qeyd edirəm. Bugünkü gün üçün özümüzü qorumalıyıq, çünki hər anın öz hökmü var və virusun kimlə necə oynayacağını biz deyə bilmərik. Bu baxdan immunitetimizə dəstək olmalıyıq. Aha. Ə dostlar, şərhlər yazmağı davam edin. Sizə sualımız var. Sualınız odur ki, viruslardan qorunmaq üçün hansı tədbirlər görürsüz? Maskalardanmı, bir, bir spirtdənmi, nədənmi istifadə edirsiniz? Həkim də sizə nədən istifadə etməli olduğunuz ed barədə məlumat verməkdə davam edir. İzləyicilərimiz yazırlar. Səadət xanım bizi salamlayır və Əminə xanım yazır ki, sarımsaqdan istifadə olunduğu üçün son günlər sarımsağın qiymətində artım yaşanır. Məsələ sarımsaqdan istifadə bizi viruslardan qoruyur? Gəl həkimə cavab versin. Bəli, bəli. Əksinə Nə bir nüans var burda. Baxın. Sarımsaq nədir? Sarımsaq təbii antibiotikdir. Düzdürmü? Mi? Sarımsaq mikrobları öldürür. Üsuda qarşı təsir edə bilər. Göbələyə də qarşı təsirlidir, amma daha çox mikrobları. Bizim bağırsağımızda Hı -hı. bizi saxlayan canlı flora var. Hı -hı. Yəni, bilirsinizmi, burada çox belə maraqlı bir nüans var. Mən onu da diqqət etmək istəyirəm. Məsələn, daha çox hamilə xanımlara deyilir ki, iki canlıdır, bətində can daşıyır. Düzdürmü? Hı -hı. Amma hər bir insan, kişilər daxil, uşaqlar, qocalar daxil, hər kəs canlı bir bir can daşıyır daxilində. O canlı mühit bizim floramızdır bağırsaqlarımızda yerləşən yaxşı flora. Onlar is antibiotiklərdən zəifləyəndə bizim immunitetimiz zəifləyir. Birinci məqam burda. Dərhal qaçmasınlar antibiotikə. Dərhal ampicillin istifadə eləyirlər. Burnum axırdı, iki nampisilin içdim, nə bilim septol içdim falan elədim antibiotiklərə. Hətta a, geniş spektrli antibiotiklərdə məsələn ceftraxon istifadə edirlər, iynəsini vuracağam. E, Temperatur qalxan kimi. Yəni bilsinlər ki, virusun yanında antibiotikin edilməsi virusun virusun ağırlaşmasını önləmir. Əksinə, o ağırlaşmanı yaxınlaşdırır. Çünki əl-ələ verir virusla, bəsən immunitetinizi zəiflədir. Bir yanan virus, bir yanan antibiotik də immunitetinizi zəiflədir. Və kim qarşısına çıxacaq? Əgər bir yanan vitamin C də yoxdursa, məsələn bir çox insan ki A vitamini sə boş şeydir falan belə deyil. Yenə də dönə-dönə qeyd edirəm. E, yəni bu da bir təsadüfi deyil ki, vitamin C ilə zəngin olan Yekin nar rəngiddir, portaqaaldır, limondur, il qış aylarında olur, düzdürmü? Virus infeksiyalarının olduğu dövrdə. Yəni bu təbiətin bir qanunuyğunluğudur. Və vitamin C də qanda tez ə, qanda deyirəm, suda həll olan və qandandan daha tez bədəndən çıxan, qan vasitəsilə və bədəndə depolanmayan bir virus ə, bir vitamindir. Yəni düşür bədən öz işini gör, immunite dəstək olur və çıxır bədəndən. Yıda alınsınlar meyvə, tərəvəz, yaşıl ə, göyərtilərdə də vitamin C çoxdur. Ə, bol vitamin C li qidalı onlar çox da elə qaynadılmış dəfələrlə bişirilmiş yeməklərə meylli olmasınlar. Proteinli qidalansınlar, zülallılar, çünki anticitislər zülaldan əmələ gəlir. Xəmir xörəyi ilə immuniteti qaldırmaq olmaz. Sarımsaq da, sarımsaq niyə qatıqla birlikdə yeyilir? Ona görə ki, sarımsaq floranı öldürür, çox miqdarda olanda. Qatıq isə kisinə mikrofloranın özüdür, faydalı bakteriyalardır. Ona görə biz qatığı yaxşı olar ə, sarımsağı qatıqla yeyək. Bu belə. Diş diri diş sarımsaq udmaq qətiyən doğru deyil, mədəni yara, yaralaya bilər və çoxlu miqdarda da ə, ə, sarımsaq olmaz. Çoxlu miqdardan söhbət gedir. Orta 1-2 diş gündəlik rasionumuzda həmişəlikm istifadə edə bilərik. Antoksidantlarla zəngindir və antoksidant demişkən mən burada o vitamin C-nin təsirini demək istəyirəm ki, niyə biz yüksək doza vitamin C-yə qaçırıq, bu pasqarbin preparatına qaçırıq? Çünki vitamin C oksidativ stressi azaldır burada. Xəstəlik zamanı oksidativ stress baş verir, güclü. Oksidativ stress hüceyrənin dağılması deməkdir. Bu proses baş verir ağciyərlərdə, ağciyərlərin endotelial qışarlarında, kapilyarlarının. Və kapilyar dağıldısa, bura çoxlu miqdarda, deməli, immun hüceyrələr axır. Burada artıq ağciyərin də işi nədir? Bizim tənəffüsümüzdə iştirak etmək. Ağciyər hüceyrəsi əgər intablanarsa, onun işi ləngir və bu da çox vacib həyat orqanı olduğuna görə biz gözləyə bilmirik. Aha, bu ağciyər öz işini bərpa edənə qədər xəstələnsin. Varsın soru işini berap Bunu biz gözle bilmirik çünkü adam oksijensizlikten həyatını itirir. Çünki bütün orqanlara artıq oksigen çatmır və bütün poliorqan çatışmazlığı baş verir. Buna beyin reaksiya verir, buna böyrəy reaksiya verir, buna qaraciyər reaksiya verir. Amma eyni proses qaraciyərdə olsaydı, biz qaraciyərdə gözləmə rejimində ola bilərdik. Amma ağciyərdə bunu biz gözləyə bilmirik. Ona görə də ə, yenə də qeyd edirəm, bol sarımsaqdansa, heç yəni artıb da qiyməti artıb. Gözləsinlər, bir daha çan qiyməti düşəndə onu da istifadə eləyərlər. Daha çox ə, təzə meyvə tərəvəzə vitamin C-yə müraciət etsinlər. Aha. Şəhərlərimiz çoxdu, izləyicilərimiz həssiz çox şərh yazırlar. Hı -hı. Dostlar, sonradan qoşulan izləyicilərimizə salamlayıram. Qonağımız Aytan xanım İsmayilzadədə Bioloji Təbəbət Klinikasının həkimi, pediatr. Əlaqə nömrələrimiz var: 050, 012 və 55 nömrələrindən, 430, 89, 89 nömrələrlə əlaqə saxlayara, həkimimizə sualınız varsa, yaza bilə, ünvanlaya bilərsiniz, zəng edə bilərsiniz və canlı yayımımız davam edir. Canlı yayımımızı bəyənməyi, aşağıda yerləşən bəyən düyməsən basmağı və paylaşmaqı da unutmayın. Şəhərlərinizdə bir-bir görürəm. Gənç yəni, şəhərləri bütün Salı xoş sözlarımıza, bütün xoş sözlarımızdan da səsləndirəcək. E, Necat Mirzayev salamlayır bizi. E, tətil 10 gün e, Pərvane xanım, e, həkimimiz bu e, barədə məlumat Necə? 10 gün müddətində. Ayın 10-na qədər gəlir. Ona qədər, ona qədər, ona qədər, ona qədər e, yəni tətil də məktəblərdə və bağçalarda. E, Bəli, bəli, şərhləri səsləndirirəm. Zahir bəy bizi salamlayır. Osman bəy, Zahir hər birinizi salam verir. Sevda Məmmədova bizi salamlayır. Allah qorusun bizləri. Azərpaşazadə şərhlərinizin hər birini oxuyuram. Bəxtiyar Məmmədov şərhinizi oxudum. Pərvin Salahov salamlayır, o da bizi. Apteklərdən danışı izləyicilərimiz ki, maska tapmaq olmur. Mhm bəs maska tapa bilmirik. Gəl elə izləyicilərimiz də sual verirlər ki, maska tapa bilmirik. Nə edə bilərik? Bəzən insanlar deyir ki, evdən çıxarkən boynuna şarf bağla, ağzına şarf bağla. Yenə də qeyd edirəm, axı bu şarfi siz iblata atmayacaqsınız. Atmayacaq. Maska bir dəfəlikdir. Bəli. Maska bir dəfəlikdir. Taxdın. Kimsə sən üzünə öskürdü, asqırdı, topluma girdin. Həmin vaxt artıq sən bunu çıxarıb tullamamasan və yenisini taxmalısan. Niyə? Çünki artıq orada ə, düşən mikroblar keçəcək, daxilə nüfuz edəcək viruslar və biz yolxacacağıq bundan. Əlimizə vuracaq yolxacacağıq. Heç bir növ mas maskanı kim taxmalıdır? Xəstə insan özündə bir narahatlıq hiss edirsə, öskürəy varsa, ən azından ətrafdakıları panikə salmamaqdan ötürü. Çünki məsələn mən bu günə qədər avtobusda gedəndə kimsə başımın üstündə öskürən çox da narahat olmurdumsa, bu gün artıq mən də narahat oluram, çünki o öskürən virus daşıyıcısı da ola bilər, xəstə də ola bilərlər. Ona görə də xəstə özü taxmalıdır. Əgər bir öskürən ağzında maska varsa, bu zaman ətrafdakılar Rahat olurlar da, bir da psixoloji də psixoloji cəhətdən. Amma ə, sağlamların maska taxmağı onları qorumur. Yenə də deyirəm, gigiyenaya unutmasınlar, bol-ma, yetməyə və tez-tez maye içmə unutmasınlar. Burun daxilini nəm saxlamağı, məsələn, vars spreylər, dəniz suyu, analar da bilir, mən pediatrram, daha çox valideyn narahat olacaq. Yenə də uşağımızı necə qoruyaq? Uşaqlarına da ə, təbii qidalandırsınlar, antibiotik gəldi, gəldi istifadə etməsinlər. Burun içərisində nəm saxlasınlar, spreylə tez-tez vursunlar. Kiçikdə də bunu istifadə edə bilərlər. Həmişə də dadı böyüklərə də aittir həmçinin. Yəni su da ala bilərlər, burunun içini yuva da bilərlər. Və ə, yenə də uşaqlar üçün vitamin C ə, bu dediyim o uşaqlara aid deyil, böyüklərə aittir, amma uşaqlara ə, vitamin kompleks yox. Məs vitamin C-dən söhbət gedir, immunitet üçün, o komplekslərdən söhbət getmir və probiotiklər, bağırsağın florasını bərpa etməkdən ötrür. Böyüklər isə yenə də qeyd edirəm infuziya şəklində, amma mütləq hər kəs öz həkiminlə məsləhətləşsin. Ə, yenə deyirəm, əks göstərişi ola bilər, amma profilaktik məqsədlə də yüksək dozalı vitamin C pasqorbin həftədə 2 dəfə, 3 dəfə vena daxilə yeridilə bilər, maye ilə durulaşdırılmış şəkildə, fizioloji məhlulla və xəstələrə də, artıq xəstə ə, kimsə varsa, qrip adətçə grip infeksiyası ilə mütləq dey bu koronavirus olsun. Hər bir halda ağırlaşmanı önləməkdən ötürü yenə də ə, altını xizərlə qeyd edirəm ki, yəni grip infeksiyasından sətəlcəm, pnevmoniya, ölüm həmişə olub olur, olacaq da. Yəni bundan ötür koronavirusun gəlməyə lazım değildi. Ona görə insanlarımız sadəcə öz özlərinə qarşıb immunitetlərini qoruyub qarşı bilyana yanaşmasınlar. İzləyicilərimizə şərh yazanlar çoxdur. E, gəlin hər birini səsləndirək. Buyurun. Könül xanım bizi salamlayır, Məryəm əselini salamlayır və e, soruşurlar ki, o C vitamin dediyiniz hansı dərmandır? Paskorbin. Paskorbin. Bəli, yeganə Azərbaycanda bir dənədir Paskorbin. E, və bir də maraqlıdır ki e, bu dərmandan sağlam insanlar istifadə etməlidir. Yəni qrip oldu, olmadı özü ilə. Bəli, bəli, baxın, biz eləməlidir. hər gün oksidativ stressə məruz qalırıq. Hər gün. Ə, marşrutda gedirik, tıxaca düşürük, maşında gedirik, tıxaca düşürüb özüb stressdir. Bizim artıq hüceyələrimiz məhv olur. Əsəb keçiririk iş yerində, yenə deyim, soyuğa düşürük, soyuluyuruq, üşüyürük, bu da immuniteti zəiflədir. Ə, səhər yemirik, evdən çıxırıq, gün ortamızı qaçırırıq, axşama saxlayırıq, axşam da bir hot dogla falanla əgər biz bunu təşdiriksə, artıq immunitetimiz zəiflədir. Və xroniki bir xəstəliyimiz varsa, Bizim immunitetimiz onsuz da yorulmuş vəziyyətdədir. Bütün bunları nəzərə alsaq, bəli, epidemiya dövründə bunu etməyimizdə fayda var. 1 ay müddətində, həftədə 2 dəfə olmaqla, e, bunu əgər xəstədirsə ardıcıl etmək olar. Yenə də deyirəm, çində hazırda bu 7 gün ardıcıl, 5-7 gün ardıcıl skemlayla vurulur. Lap yüksək doza 24 qram xəstələrdə söhbət gedir bu. Amma biz bunu profilaktik məqsədlə və digər xəstəlikləri olan insanlara edirik ki, ə immunoterapiyaları möhkəm olsun. Yəni bu bizim bioloji təbibbətin həm də orta molekulyar ə, bir şaxəsidir. Yəni biz bunu digər xəstələrə tətbiq edirik. Ə, pediatrik sahədə deyil, amma digər ə, sahələrdə, ə, terapevtik sahələrdə tətbiq olunur. Yəni öz başını alıb istifadə etməklərinizə mütləq öz həkimlərinə, yəni deyim, əks təsirlərini falan nəzərə almaq və ə, infuziya qaydasına görə həkimlə məsləhətləşmələri məqs məqsədə uyğundur. Doğtor sualınıza Aytan xanım İsmailzadə cavablandırır, biolog təbəb klinikasının həkimi, pediatr suallarımıza cavablandırır. Elə bəyəy izləyicilərimizə sual verdim ki, bəs siz özünüzü viruslardan qorumaq üçün hansı tədbirlər görürsüz? İzləyicilərimizdən yazanlar var. E, Esmirə xanım yazır ki, evə tez-gələn kimi sabunla burunumu yuyuram və xəstəlik belə olanda olmaz və mütləq həkimə də müraciət edir. Yəni testlə həkimlə də məsləhətləşir. Zahir bəy yazır ki, maskanın xeyri yoxdur. Hı -hı. O, yəqin ki maskada özü taxmır. Mən gün, də maska taxmıram. Yəni xəstə olsam mütləq taxacağam, taxaram la. ətrafamdakılar üçün. Və e, digər izləyicimiz yazır ki, maskanın müddəti nə qədərdir? 2 saat ərzində dəyişdirilməlidir. 2 saat. Samirə xanım yazır ki, maska hələ də tapılmır. E, daha sonra e, qorumaq üçün nə etmək lazımdır? Dostlar, yazın şərh bölməmisə siz nə edirsiniz? Toplumlardan uzaq olmalıdırlar. Hı -hı. Yenə də deyirəm, maska taxıb avtobusa, gir, metroya girməyin mənasız yoxdur. Hı -hı. Heç bir mənasız yoxdur. Bu öskürdüs qırdı bax şərfininə, papağına, paltarına hər bir şeyinə çökür Hı -hı. və bundan sonra özü kontaktda olur. Mütləq deyil, bu öcə qalıcıdır, yəni quru səhddə qalıcıdır. Hı -hı. Əgər qalırsa bu neçə saat müddətində və biz bununla mümkün deyil axı biz əlimizi, üstümüzə vurub sonra dağımız apartman, nəsə biz istifadə edəcəyik bu yolla. Və yoluxma halında yayılması bucürə baş verir. Nazlı Xanım İsmailova, Lalə Kərimova, Elnur bəy hər birinizi salamlayır. Şəhrlərinizin hər birini oxuyuram və izləyicilərimizdən biri yazıb ki, Həmid bəy Mananov, salam, körpələri necə qoruya bilərik? körpələrə də keçə bilir. Yəni düşünməsinlər ki, körpəyə keçə bilədir, şey virus infeksiyasıdır. Yenə də deyirəm, koronavirus qeyri-adi bir şey deyil, başqa bir şey deyil. Hı -hı. E, ağır e, tənəffüs çatışmazlığına, distes sindromu, pnömoniya tez bir yol aça bilən mutasiyon gen var bu dəqiqə ortada. Ona görə biz buna daha çox ehtiyat edirik, amma digər virus infeksiyaları kimi uşaqlarda necə qorunmalı? Uşaqları öpməyin. Elə gəyilə gəlir, -gəlir uşaq öpürlər. Uşaqlardan bir az uzaq qalmaq lazımdır. E, uşaqları bax yenə də qeyd edirəm. 10 günlük tətil verildi. Bağçalara, məktəblərə dezinfeksiya işləri aparılır deyə ə götürüb uşağı harasa aparmasınlar. Uşaqları ev şəraitində özləri bir maraqlı oyunlar filana təşkil etsin uşaqların başı qarışsın. Parka, açıq havaya çıxara bilər. Həyət evlərdir. Həyətə təmiz havada qoy olsunlar uşaqlar, təmiz hava lazımdır. Amma yenə də götürüb bir topluma, toyə, şənliyə harasa aparmasınlar. Sözün açığı bu gün mənə mesajla gəlmişdi ki, teatrları tamaşalarla bağlı ə bilmirəm, yəni bu nədəcə də dəcədir? doğrudur, amma e, toplu olan yerlərdən bir az uzaq olmaq lazımdır, həm uşaqlar üçün, həm də böylər üçün. Aha. Ə dostlar, canlı yayımımız davam edir. Artıq bir neçə dəqiqədən sonra yekunlaşdıracağıq canlı yayımımızı və kim izləyirsə canlı yayımımızı bəyənməyi və paylaşmağı da mütləq unutmayın ki, daha çox izləyicilərimiz bu məlumatı ala bilsinlər. Və digər bir izləyicimiz yazır ki, antibiotik istifadə edir. Məsə siz də bayaq qeyd etdiniz ki, antibiotiklər immun sistemini aşağı salır. Bəli, bəli. Antibiotiki qan ümumi analizi vermədən təyin etmək olmaz. Ə, məsələn, mənə xəstə müraciət eləyir uşaq, valideyn deyir ki, doktor birdən uşağın pnevmoniyası olar. Birdən pnevmoniya oları olması biz təyin edirik həkimlər. Yəni durduq yerdə ona insanlar xahiş edirəm özləri qərar verməsinlər. Aparırlar öz başlarına rentgenə salırlar, ö özləri düşünlər, ya antibiotikə başlayırlar, belə olmaz. Mütləq qan immuno analizi verir. Qan immuno analizində biz leukositlərin düşməyinə, netrofillərin qalxmağına, limfositlərin düşməyinə görə qərar veririk ki, burada bakterial infeksiyadır yoxsa virus infeksiyasıdır. Biz buna baxırıq orada. Biz elə niyə analizi bəs istəyirik? Orda elə sözlə yazılmış ki, bunda virus var və ya bakteriya var. Dəyişikliklər olur. Bu dəyişikliklər yoxdursa, deməli virus infeksiyasıdır. Düşüb aşağı daha doğrusu leukasten miqdarı. Buna antibiotik etmək olmaz, bir az da biz immuniteti zəiflədəcək. Lazım gəldiyində antiviral preparatlar təyin olunur. Lazım gəldə immunosimulyator, yəni infuziya, daha çox mayenin vena daxili yeridilməsi. Məsələn, a, nə qədər olur da uşaqdır, böyükdür, deyirsən, su içməsən, su içməlisən, maya qəbul eləməsən, bu bu virus nomi barsa üçün o yenə də edə bilmir. Ona görə vena daxilə də mayelər köçürülür ki, intoksikasiya azalsın bədəndə, sanki yuyulub getsin deyə bu cürə bir şey. Və ona görə də bol maye qəbulu mütləqdir. Şəkərdən uzaq olsun. Şəkər də immuniteti zəiflədir. Yenə yəni, qeyd edirəm və xəmir xörəkləri, həm isti xəmir körəyi düşbərə, nə bilim, o birlər hingal falan xoş proteindir. Xoş proteindir onlar, amma yəni ətli yeməklər, ət təmiz ət yeməyi olar, amma deyək ki, digə şirniyatlar boş, cansız, ölü yeməklər hə? də bunlar. O, bə? əlbəttə ki, fast food burada heç olmaz. Yəni bunu unutmusunlar tamam sağlam qidalanmada bol vitaminli qidalansınlar. Süni, sintetik qida bir də mən bu şeyə vurğulamaq istəyirəm ki, paskorbin üçün bu həm də təbii mənşəli, qarğıdalandan alınmış vitamin C-dir. Sintetik variant deyil və askorbat duzudur. Aha. Turşu deyil, duzudur. Yəni ona görə heç bir əlavə təsirləri, yan təsirləri yoxdur, əgər düzgün yerində istifadə edirlərsə. Belə, artıq canlı yayımızın sonuna yaxınlaşdıq. İzləyicilərimiz şəhərləri gəlməkdə davam edir. Həqiqətən çoxlu şəhərlərimiz var. Gəlin bir neçəsini adını çəkək. İncə məsinlər bizdə. İsmail bəy bizi salamlayır. Cavad Cəlalov salamlayır bizi. Azad Azərbaycan adlı izləyicimiz salamlayır. Könül xanım bizi salamlayır. Daha sonra Nəmət Səmədov, İbrahim Həsənov, Ruslan Aminov, bizi hərbinizi salamlayırıq dostlar. Elnarə xanım salamlayırıq. Şəhərlərimiz həddindən artıq çoxdur. Elşənbəy, İsmail, Bəltalib bəy, Aygün, Hiçmət, <laughs> şərhlərimiz həqiqətən çox gəlir. Biz efir vaxtımız çatmadığına görə, şərhlərinizin bəzilərini səsləndirə bilmirik. Amma suallarınız varsa, dostlar aşağıda əlaqə nömrələri qeyd etmişik. Ayten xanım İsmailzadəyə suallarınız varsa, bioloji təbəbbüt klinikasının həkimi, pediatr, suallarınızın nömrələri ilə əlaqə saxlayaraq ünvanlaya bilərsiniz. Bu gün artıq canlı yayımımızı yekunlaşdırırıq. Artıq yarım saatdan çoxdur sizinlə birlikdə. Bu gün yenə də aktuall bir mövzu olan koronavirus, ümmiyyətlə son dövrlə yayılan viruslardan danışdıq. Və ə, bildirim ki, dostlar canlı yayımızı mütləq bəyənin, əgər izləyirsinizsə və paylaşmağı da unutmayın. Son olaraq həkim insanlara ə, nə məsləhət görərdiniz? Son olaraq onu qeyd etmək istəyirəm ki, peyvəndlərini elətdirsinlər digər virus xəstəliklərini uşaqlara, Hı -hı. həmçinin böylərə də bu aiddir, çünki böylə xəstənlər və uşaqlara keçirirlər. Ə, söhbət sadəcə virus infeksiyaları qripdən getmir. Koronavirusun da əlbəttə ki, peyvənd üzərində hazırda çalışılır. Hı -hı. Əlbəttə ki, bu peyvənd aşkar edilərsə hər kəs sevinəcək bunu, sevinəcək buna. Ona görə də qızılca kimi bir virus infeksiyasından da qorxmaq lazımdır. Uşaqlarımızın çoxu peyvəndsiz qaldıqca daha ağır xəstəliklər, ağrılışmaları ilə üzləşirlər. Onların da sətəcəm qorxusu var və digərləri var. Belə və sağlam qidalanmağa həmişə üstünlük versinlər. Təşəkkür edirəm həkim, çox sağ olun, minnətdarıq. Canlı yayımıza gəldiyinizə görə. Belə təşəkkür. dostlar canlı yayımıza artıq yekunlaşır. Aytaxan xanıma bir daha təşəkkür edirik ki, bizi həqiqətən çox faydalı və həqiqətən çox gərəkli olan məlumatlarla ə, məlumatlandırdı və ə, sağlam həyat verlişi hər gün saat 14:00-da, hət, hətta həftə sonunda 6-cı gündəsin qarşınızda oluruq. Həkimlərlə canlı söhbətlər edərək sizin nə suallarınız varsa birbaşa ünvanlayıb cavablanmasına şərait yaradırıq. Deməli, demək kanalı demə, izləyin, Sağlam Həyat verlişini izləyin və bizimlə qalın. Sabah yenə 14:00-da qarşınızda olacağam. Sabahkı mə özünüzə yaxşı baxın. Hələlik.